الله أكبر الله أكبر. Sizin hamınıza tanış olan dəfələrlə eşitdiyiniz bir hədis var. Bu hədisi həm Əl-Əleyhissalam deyib, həm İmam Hüseyn Əleyhissalamdan nəql olunub, həm də İmam Cəfər Sadiq Əleyhissalam. Bu hədisdə ibadət eləyənlər üç qismə bölünürlər. Buyururlar, Allaha ibadət eləyən insanlar üç qismdir. Birinci ibadət, birinci qrup insan ki, Allaha ibadət eləyirlər. Onlar cənnət eşqi ilə, cənnət şövqi ilə Allaha ibadət eləyirlər. Bu ibadət hədisdə tacirlərin, ticarətçilərin ibadətidir. Mənası budur ki, bu insanlara əgər cənnəti ibadətsiz versəydilər, ibadət eləmədən cənnətə daxil olmaq imkanları olsaydı, bu insanlar Allaha ibadət eləməzdilər. O şəxslər ki, cənnət eşqi ilə Allaha ibadət eləyirlər. Bunlar tacir kimidirlər, ticarətçi kimidirlər. Necə tacirin gözü ancaq qazancdadır, sərmayədədir. Bunların da gözü Allahın mükafatında, cənnətindədir. İbadətlərində ancaq bir məqsəd var ki, cənnət qazansınlar. Görürsən, bir nəfər fəhlədir, ustadır, bir evdə işləyir. Bilir ki, işini qutarandan sonra qazancı var, muzd verəcəklər. Kimin ki işini görür, bunun ona heç bir əlaqəsi və məhəbbəti yoxdur. Bunun məqsədi budur ki, işimi görüm, əvəzini alın. İşimi görüm, mükafatımı versinlər. Bu birinci növ ibadətdir ki, insanlar cənnət eşqi ilə Allaha ibadət eləyirlər. Bu birinci dəstədir. İkinci dəstə, Əl-Əleyhissalam buyurur, qorxudan Allaha ibadət eləyən insanlar. Bunlar əgər ibadəti eləməsələr, cəhənnəmə getməyəcəklər, bunu bilsələr, ibadət eləməzlər. Bunları ibadət eləməyə məcbur eləyən amil qorxudur. Əzabdan qorxub Allaha ibadət eləyirlər. Əl-Əleyhissalam bu ibadət eləyənləri qullar adlandırır. Buyurur, bu qulların ibadətidir. Qul necə ancaq ağasının qorxusundan iş görür, onun başının üstündə şallaq var, birdən səhv eləsə vuracaqlar, cəza verəcəklər. İnsanlardan bir dəstəsi Allahla da münasibəti belə qurublar. Hər dəfə cəhənnəmdən çəkinib ibadətə yönəlir. Əzabdan qorxub ibadət eləyir. Əl-Əleyhissalam buyurur, bu da qulların ibadətidir. Birinci dəstə ki, dedik, tacirlərdir, onların mənfəəti, onların ağasıdır. Onlar mənfəətin quludurlar. İkinci dəstə də qorxunun quludurlar. Buyurur, amma üçüncü dəstə də var. Onlar nə cənnət şövqündən, nə cəhənnəm qorxusundan Allaha ibadət eləyirlər. Onlar Allahı sevirlər, Allaha məhəbbətləri var və Allahı ibadətə layiq bilirlər, o səbəbdən Allaha ibadət eləyirlər. Onlara desələr, cənnət, cəhənnəm verməyəcəklər sənə, cənnətə getməyəcəksən və yaxud cəhənnəmdən amandasan,
onlar yenə də ibadətlərini davam eləyəcəklər. Çünki onları ibadətə təhrik eləyən, yönəldən amil məhəbbətdir. Onlar Allahı ibadətə layiq bilirlər və həya eləyirlər Allaha ibadət eləməməkdən. Məhəbbət onları ibadət eləməyə vadar eləyir. Əleyhissalam buyurur, bu azad insanların ibadətidir. Bu həqiqi ibadətdir. Görürsən, bir adam bir adamı çox istəyir. İstəyir ki, ona xidmət eləsin. İstəyir bir yolla ona xidmət eləsin, qulluq eləsin. Məhəbbətdən yaranır bu. Adam bir-birini çox istəyəndə ona xidmət eləməkdən zövq alır. Birdən təsadüfən həmin o adam da deyir ki, səndən xahiş edirəm, bu işi mənim üçün gör. Əvəzi də filan qədər puldur ki, sənə verəcəm. O gedir, o işi görür, amma əvəz yadından çıxır. Çünki o iş gördürən adama məhəbbəti var. Onu məhəbbət vadar eləyir o işi görməyə. Əvəz yadından çıxır, əvəz öz yerində qalır, mükafat öz yerində qalır, amma iş görəni maraqlandırmır. İş görən, iş gördürənin həvəsi ilə iş görür, onun eşqinin həvəsi ilə iş görür. Odur ki, yorulmur işdən. Əvəz yaddan çıxır, məhəbbətdən ibadət eləyir. Bəzi tələbələr var, dərs oxuyur, elmin aşiqidirlər. Mənim özümün həyatımda bir dövr olub ki, məktəb vaxtında belə bir hal olub, yəqin ki, kimlərsə də keçirdi bilirlər. İnsan imtihana belə hazırlaşır ki, imtihanın özünü yaddan çıxardır. O qədər elmin həvəsi, elmin şövqi onun qəlbində çox olur ki, heç yadından çıxardır ki, bu bir gün qiymət alacaq, qiymət yaddan çıxır. Görürsən, bir tələbə elmin şövqi ilə dərs oxuyur, atası gəlir, deyir ki, hər imtihanıma, məsələn, 100 manat verirəm sənə. Hər verdiyin imtihana müvəffəqiyyətlə versən imtihanı 100 manat verirəm. Həmin tələbə görürsən, dərs oxuyanda yavaş-yavaş o 100 manat gəlir gözünün qabağına. Elmin həvəsini yavaş-yavaş zəiflədir onda. Amma yox, tələbə doğrudan da elmə aşiq olsa, yenə də o yadından çıxır onu. Yenə də unudur onu. İnsan da belədir, Allaha ibadət eləyir. Allah da gəlir ibadətin savabından danışır insana. İstəyir biləsən ki, bu ibadətin əvəzində sənə nə verəcəklər, onu biləndən sonra xalis olasan. Ona görə deyiblər, alim olub xalis olmağın qiyməti var. Cahil onsuz da bilmir nə qazanacaq, nə itirəcək. Onun xalis olması asan məsələdir. Amma alim adam ki, bilir bu ibadətdən nə qədər fayda var, amma o fayda yadından çıxır, məhəbbətdən ibadət eləyir, onun qiyməti çox olur. Allahın da işləri qəribədir. Deyir, bil, öyrən. Nə qədər savab var, nə qədər fayda var, bunları öyrən. Bil, biləndən sonra onları unut, yadından çıxart. Əməl məqamında xatırlama. Bilməyib ibadət eləməyin o qədər qiyməti yoxdur. Məhərrəm ayında biz dedik, Kərbəla şəhidlərinin qiyməti bilirsiniz nə deyildi? Kərbəla şəhidləri bilirdilər nə qədər savabları var, nə qədər fəzilətləri var. Amma o savabları yaddan çıxartmışdılar. Əstəğfurullah, onlar cahil adam olsaydılar, o qədər qiymətlər olmazdı. Əbəlfəz ağa bilirdi İmam Hüseynin uşaqlarına su gətirməyin nə qədər qiyməti var, savabı var. Adi bir susuz adama su verməyin nə qədər savabı var. O ki, qala imamın balası ola, özdə cihad meydanında ola. Amma Əbəlfəz ağa su dalıca gedəndə o savablar yadından çıxmışdı. Onları hesablamırdı ki, mən gedib su gətirəcəm, mənə bu qədər savab verəcəklər. Qiyməti bundadır ki, insan əvəzi yaddan çıxartsın. O Kərbəla şəhidləri hamısı bilirdilər ki, imamın yolunda şəhid olmağın nə qədər qiyməti var. Amma o qiymət onların yadından çıxmışdı. Allaha əsl ibadət bu ibadətdir. Gecə namazıdır, görürsən oyanır, gecə namazının nə qədər savabı var. Ən savablı ibadətlərdən biri gecə ibadətidir. Əllamə Təbətavai deyir ki, mən təzə getmişdim dərs oxumağa, onun ustadı var idi, Əllamə Qazi.
rəhmətullah əleyh, böyük məqam sahibi idi. Əllamə Qazi mərifət sahiblərinin içində parlaq bir şəxsiyyətdir. Deyir, mənim ustadım mənə təhsilimin ilk günlərində dedi ki, əgər istəyirsənsə dünyaya sahib olasan, dünyan olsun, gecə namazı qıl. Əgər istəyirsən axirətdə bir şey qazanasan, gecə namazı qıl. Onun o qədər savabı var. Hədislər çoxdur ki, gecə ibadətə durub Allahın huzurunda namaz qılan insanlara Allah nələr verəcək. Biri var, insan bu savablardan həvəslənə, o savablar üçün yuxudan dura. Bir də var, savablar yadından çıxa. Allahın məhəbbəti onu yuxudan oyada. Bunun qiyməti başqadır. Hədislərdə var, Allaha xüsusi bəndəlik eləyən insanlar sıçrayıb yerlərindən qalxarlar. Bu misalı biz demişik, elə bil ki, neçə il gözlədiyim bir adam var, gözün onun yolundadır, onun həsrətindədir. Yatmışsan səhərə yaxındır, birdən eşidirsən, qonşu otaqdan onun səsi gəlir. Necə həvəslə insan yuxudan durar? Deyir, Allahın xalis bəndələri var ki, hər gecə bu şövqlə ibadət üçün yuxudan qalxırlar. Belə bir həvəslə Allahın huzurunda dayanırlar. Savab yaddan çıxır ki, buna mənə nə verəcəklər? Nə verəcəklər düşündürmür onu. Allaha məhəbbət onun gözündən yuxunu çəkir. Məhəbbət onu vadar eləyir ibadətə. Və insan əsasən bu məqam üçün yaranır. Allah bizi bu məqam üçün yaradıb, bu dərəcə üçün yaradıb. O kəslər ki, cənnət üçün ibadət edirlər, onlar Allahı vasitə eləyiblər cənnətə çatmağa. Belədir. O kəslər ki, cəhənnəmdən qorxurlar, onlar Allahı vasitə eləyiblər cəhənnəmdən nicat tapmağa. Allah bunlar üçün məqsəddir. Allah vasitədir ki, Allah vasitəsi ilə cənnətə getsinlər. Digəri üçün Allah vasitədir ki, cəhənnəmdən nicat tapsın. Amma əsl bəndələr üçün Allah özüdür məqsəd. Yaradılışın məqsədi Allahın özüdür. Və insanın məqamı belə bir məqamdır. O gün mən bir kitabda oxuyurdum, Salman Farsi barədə idi bu kitab, Peyğəmbərin səhabəsi barədə. Peyğəmbərdəndir bu hədis, buyurur ki, cənnətin Salmana olan şövqi, Salmanın cənnət olan şövqündən artıqdır. Salmandan çox cənnət arzulayır ki, kəş Salman gəlib mənim bağlarımda qalardı. Üstün bir şey özündən aşağı üçün həsrət çəkməz. Salmanın məqamı cənnətdən də üstündür ki, cənnət arzulayır ki, kəş Salman gələrdi, qədəmlərini mənə qoyardı, daxil olardı mənim rəhmətimə. Əslində, insanın yaradılışında məqsəd budur ki, insan bütün varlıq aləmini ayağının altında qoysun, bütün varlıq aləmindən yüksəyə, uzaya yönəlsin və o məqamlara çatsın. Niyə görə şəhidlər bu qədər əzizdir Allahın yanında? Şəhidin bir damcı qanı yerə düşdü, bütün günahları başlarar. Şəhidin məhşərə daxil olduğu zamanda Xatəmül Ənbiya və bütün peyğəmbərlər şəhidə təzim eləyərlər. Şəhidə ehtiram eləyərlər. Ona görə ki, şəhid mənfəət düşünmür. Şəhid ən əziz şey olan canını Allaha qurban verir. Bu ancaq məhəbbətdən yaranar. Və insan bu yolu getmək üçün yaranır. Ələl-əssalam buyurur, ah min qilləti zad və tulid tariq və bu'di səfər. Deyir ki, yol çox uzundur. Səfər çox çətin səfərdir. Ondan sonra ah çəkir. Bu uzun bir yoldur, Allaha tərəf gedən yoldur. Bu yolun sonu yoxdur. Yol uzundur, amma ehtiyat azdır. Ələl-əssalam buyurur. Yol ehtiyatı götürməmişəm. Bunu nəzərdə tuturdular, məsumlar bu yolu gediblər və istəyiblər bizlər də hər bir insan bu yolu getsin. Bəzən deyirlər ki, cavanlara bu sözləri danışmaq tezdir, amma alimlər deyir ki, cavan daha tez başa düşər bunu. Çünki cavanda mənfəət hissi biraz az olur. Cavanda daha çox şövq olur, cavan atifə eşq yaradır, məhəbbət yaradır. Cavanlıqda insan bunu başa düşsə, yaşlananda işi rahat olar. İndidən bunu dərk eləsə, başa düşsə. Bu səfər ki, insan Allaha tərəf gedir, o səfərin bir miniyi var, o mini nədir? Məhəbbət.
Allaha məhəbbət insanı məqsədə çatdırır və bu səfərin yol ehtiyatı nədir? Onu Quran bizə buyurur. Buyurur: "Təzəvvədu fə innə xeyriz zadi təqva." Buyurur: "Yol ehtiyatı götürün. Ən yaxşı tədarük təqvadır." Günahdan çəkinməklə siz bu yolu gedə bilərsiniz. Bu yolun başlanğıcı da təqvadır, sonu da təqvadır. Ona görə hər cümə xütbəsində bizə deyiblər cəmaata və danışan özü-özünə tövsiyə eləsin. Desin ki, təqvanı sizə tövsiyə eləyirəm. Çünki təqva olmadan bu yolları insan gedə bilməz. Günahdan çəkinmədən, günahdan uzaqlaşmadan insan bu yolları gedə bilməz. Və insan getdikcə bu yolu Allahın cəzbi daha da çoxalır insan üçün. Və məhəbbət bütün çətinlikləri insana asan eləyir. Allah bizi bu məqam üçün yaradıb. Hədisdə var: "Əfzəlun nas mən əşəqəl ibadə." İnsanların ən üstünü ibadətə aşiq olandır. O insan ki, ağuşunu açır, ibadəti bağrına basır. Eşqlə Allaha ibadət eləyir. Məhəbbətlə Allaha ibadət eləyir. İlahi, həbli kəmalil inqita iləyik. Şəbaniyə duasındadır bu. Deyir ki, İlahi, mənə elə bir məqam ver ki, hər şeydən qırılım sənə bağlanım. Başqa şeyləri unudum, sən yadımda olasan. Amma adam hər şeyi Allah üçün unutsa, hər şeyi əslində yadına salar. Çünki Quran buyurur: "Huvəl əvvəlu vəl axir və zahiru vəl batin." Allah əvvəldir, axırdır, zahirdir, batindir. Yəni insan hara baxarsa Allahı görər. İmam Səccadın münacatı var, duası var. Allaha belə deyir: "Ya ni'məti və cənnəti və ya dünyaya və axirəti və ya ərhəmər rahimin." Deyir: "Ay mənim neymətim və cənnətim." Allaha deyir: "İlahi, neymətim də sənsən, cənnətim də sənsən. Və ya dünyay və axirəti. Həm dünyam sənsən, həm axirətim sənsən. Mən hara baxıram, səni görürəm." Və ya ərhəmər rahimin, ey rəhimlilərindən rəhimlisi. Bilirsiniz niyə bunu deyir axırda? Onu demək istəyir ki, Allahı sevmək üçün onun rəhmətini başa düşsən bəsdir. İstəyirsən Allaha aşiq olasan, onun rəhmətindən fikirləş. Bilirsiniz nə qədər rəhməti var? Biz acizik onu dərk eləyək ki, Allahın bizə olan mehribançılığı nə qədərdir. Görürsən, biri-birinə pisliyə eləyir. Pis bir hərəkət eləyib ona qarşı. Qarşı tərəf ona yaxşılıqla cavab verir. Pisliyə yaxşılıqla cavab vermək kərim insanların xüsusiyyətidir. Aciz insanlar pisə pislə cavab verər. Böyük insanlar hamısı pisliyə yaxşılıqla cavab veriblər. Görürsən, pisliyinə yaxşılıq edirsən, o xəcalət çəkir. O sənə pisliyə edirsən, heç onun dalıca da o sözü danışmırsan, üzünə də hər dəfə görəndə ehsan edirsən, yaxşılıq edirsən. Bu yaxşılığın müqabilində o pisliyə eləyən adamın ürəyində bir xəcalət hissi yaranır. Həmişə xəcalət çəkir, vicdan əzabı çəkir ki, mən ona o vaxtı pisliyə eləmişdim, amma onun əvəzində mənə 10 dəfə yaxşılıq elədi. Ürəyində bir xəcalət yaranır. Allah necə davranır? Biz Allaha günah eləyirik, Allah bizə nemət verir, bu heç. Bu öz yerində. Allah bizə neymət verir, biz günah eləyirik. Neymət verir, günah eləyirik. Günah əvəzində bizə neymətini əsirgəmir. Və bizdə xəcalət yaranmasın deyə hələ üstəlik yadımızdan da çıxardır günahı. Çünki hədisdə var, qiyamət günü tövbə eləyən adamlar Allahın huzuruna gələndə elədiyi günahlar qəlblərindən yuyular, özləri öz yadına sala bilməz günahlarını. Yəni Allah razıdır ki, biz yaxşılığın müqabilində xəcalət çəkək. Utanaq, utanmağımıza da razıdır. Neyməti neymət üstdən verir, həm də bizdə xəcalət yaranmasın ki, mən nə pis bəndiyəm. Axı cənnətdə insan xəcalət çəksə cənnət olmaz. Allah deyir, ürəyi üzdən silərəm. Əntəlləzi fətəxtə li ibadikə babən ilə əffik və səmməytəhu ət-təvbə. İmam Səccad əleyhissalam buyurur ki, sən o kəssən ki, bəndələrin üzünə tövbə qapısı açmışsan və o qapı açmışsan və o qapının adını tövbə qoymuşsan və buyurmuşsan ki, tubu ilallah təvbətən nəsuha. Allaha tərəf gəlin, tövbə eləyin, xalis tövbə ilə. Allahın rəhmətini insan görsə, başa düşsə, istər-istəməz ürəyində məhəbbət yaranar.
özü də bizdən gileylənir. Allah hərdən bəndələrindən gileylənir peyğəmbərlərinə. Hər gün Allah buyurur, hədisi qudsidədir. Hər gün mən sizə təzə neymətlər göndərirəm. Hər gün siz mənə tərəf günah göndərirsiniz. Hər gün təzə-təzə neymətlər cavabında günah görürəm. Nə pis bəndəsiz və nə yaxşı Allahım mən. Burada utandırır. Utandırmaqda da məqsədi başa vurmaqdır. Utandırır ki, biz düzələk insan olaq. Biz onun rəhmətini görək, xəcalət çəkək ona günah eləməyə. Amma qiyamətdə deyir, ürəklərinizi təmizləyərəm. Sizin qəlblərinizdə ola bilər bir-birinizə qarşı kin olsun. Bir-birinizə qarşı xoş olmayan hisslər olsun. Qiyamətdə qəlblər açılsa, siz biabır olarsınız bir-birinizin yanında. Ona görə mən sizin ürəklərinizdən o bütün nalayiq şeyləri silərəm, həm öz yadınızdan çıxar, həm də bir-birinizə baxanda o şeyləri görməzsiniz. Ələləssalam, Kumeyl duasında deyir, Allahummə məvlay, kəm min qəbixin sətərtəhu. İlahi, nə qədər pis işlərimin üstünü örtmüsən, nə qədər bəlanı məndən uzaqlaşdırmısan. Mən pisliy eləmişəm, günah eləmişəm, onu gizlətmirsən, amma mənim xoş sözümü cəmaatın dilinə salmısan. Cəmaat məni tərifləyib orada-burada, halbuki o sözlərə layiq olmamışam. Sən də bilirsən, mən layiq deyirəm, mən də bilirəm. Amma sən mənim pis işimi gizlədib, yaxşı işlərimi faş eləmişsən. Belə bir Allahı insan tanısa, belə tanısa Allahı, o zaman onun insan, onun ürəyində məhəbbət yaranır. Və Allah da bizi bunun üçün yaradıb ki, Hubbullah narun, ələləssalam buyurur, Allahın məhəbbəti bir oddur. İnsanın qəlbinə daxil olsa, ondan başqa hər şeyi yandırar. Allah bir qəlb verib bizə, bir sinədə iki qəlb yaratmayıb deyə, ona görə deyib, bir qəlb var, bir məhəbbətlə daxil, bir məhəbbətlə dolu olsun. Allahın məhəbbəti, övliyalarının məhəbbəti, bunlar ilə hamısı Allahın məhəbbətinin şuasıdır. Allah bizi istədiyi bəndələrindən, ona xalis ibadət edən bəndələrdən qərar versin inşallah.